Sağ ol mən maşın dedim, iyi yerləşdirir saytara. Hansında saytara? Dedim məni gözlədə. Yanlış artık, maşın 110'u sıxdı, rulə əsir. Mən sana dedim ki, bir dənə dənə servis maşını qulluq olunub, yəsindən alır, vəssiz ola. Və sən bana demədin ki, yəsin maşın aşağıda içində ölür. Maşın neçəyə deyir sən qara? Qasa qar, gəl, sən buna maşın demə. Nə deyim, sən amma? Sən mədə görüm, ovla aran nətərdir. Ovla nə əla, belə qışda da gedirəm. Ged onda tüfəngini, götürcə bu ceyranı ovla. Bundan mən heç nə tutmayayım. Mənim də çörək pulu verəsən. Bunun qiyməti 9040 qəpik. Hansan, hansan? Sən dedin ki, elə elə ki, mənə çörək pulu satsın, düzdür? Mən də dedim, o 40 qəpik də bizim çörək pulumuz. Mən birbaşa deyirəm, 15 ver götür. Bax, bunu axtarsan var ha, 10 milyon tapa bilərsən. Gəl bura sən aparım bu servisi. Gəl görürəm, görürəm, harada. Yox, yox, gözlə, mənlə gedirəm, gedək namus. Əmisi, əmisi. Gəlmişkən uşaq hədiyəsindir. Ay, deyirsən ki. Hala bu 50-liyi əminin adından qoydum. Bəs, sən ol qoymaq. İki nəfərə gəlirib, 50 mat olmaz. Müğəni çağırmışam, kadın müğənidir. Nə ol be? O deyilər, popstar, bu deyiləmi popstar? Qanqarası salmaq lazım deyil, dəyəndir. Öyəcə, bu uşaq kimindir? Haçan fırranam, əlində zupasiska dayanıb. Ardam! Cüb, püs! Yayının baş sponsoru Abşeron Ticaret Mərkəzi. Xüsusi sponsorlar Predo Uşaq Bezləri, Bizon, Fiber Yapışdırıcıları, Master Tools Şirkəti, QX Məişət Əşyaları, Sponsorları, Şərq Bazarı, Çiko Günə Baxan Tumları, Uber Sunrise Park, Betta Çayları, Darinka, Komedixana, Bazar günü, saat 22-də, Xəzərdə.